Avqustun 11-də sentyabr 10-una qədər İrandan Xankəndiyə müxtəlif təyinatlı 28 yük maşını gəlib. Onlardan 55-i sonradan geri qayıdıb. Bu barədə məlumat və görüntünü Kalibr AS saytı yayıb. İranlılar sərhəddi keçən zaman saxtakarlıqlara da yol verir. Onlar Laçın dəhlizi vasitəsilə Qarabağa daxil olan zaman maşına erməni nömrələri bağlayır və bununla da yük avtomobillərinin əsl sayını gizlətməyə çalışırlar. Qeyd edək ki, 11 iyuldan 8 avqusta qədər İrana məxsus 35 yük maşını Xankəndiyə keçmişlər. Bununla bağlı mediada faktlar və videolar yayıldıqdan sonra Azərbaycan Xarici İşlər Nazirliyi İran səfirini dəvət edərək etirazını çatdırmış, İran səfiri Seyid Abbas Musəvi isə bununla bağlı araşdırılma aparılıb tədbir görüləcəyini bildirmişdi. Heç bir tədbirin görülməməsi isə İran maşınlarının Qarabağa qanunsuz gəlişi, yanacaq və müxtəlif təyinatlı gizli nələrsə daşınmasının arxasında Tehranın dayandığını təsdiqləyir.